Ölkəmizdə keçirilən bir sıra beynəlxalq miqyaslı yarışların təşkilində gənclərdən ibarət könüllülərin xüsusi rolu var. Dövlət başçısının onlara göstərdiyi diqqət və qayğı isə könüllüləri daha da ruhlandırır. Xalça Muzeyində keçirilən Beynəlxalq Könüllülər Günü də məhz bu məqsədlə təşkil olunub. Əsası, ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan gənclər siyasəti bu gün də uğurla davam etdirilir. Bunun nəticəsi olaraq bu gün gənclərimiz ölkənin ictimai-siyasi həyatında fəal rol oynayır, mədəni irsimizin qorunub saxlanması, nümayiş etdirilməsi, təbliğinə öz töhfələrini verirlər. Görülən işlər sırasında gənclərdən ibarət könüllülərin fəaliyyətinin xüsusi yeri var. Beynəlxalq Könüllülər Günü münasibəti ilə Xalça Muzeyində təşkil olunan tədbirdə də gənclərimizin həyata keçirdiyi layihələr, beynəlxalq idman yarışlarında gördüyü işlərdən danışıldı. Muzeyin direktoru Şirin Məlikova bildirdi ki, könüllülərin fəaliyyəti insanların muzeylərə marağının artırılmasına, həmçinin bu sahədə onların bacarıq və dünya görüşünün formalaşdırılmasına yönəldilib. Qeyd olundu ki, könüllülər Bakı 2015 birinci Avropa oyunları, həmçinin Formula 1 Bakı Grand Prix-si, 4-cü İslam Həmrəliyi oyunları zamanı öz öhdələrinə düşən missiyanı layiqincə yerinə yetiriblər. Muzeydə fəaliyyət göstərən könüllülər sırasında 40 tələbədən 5-i daimi iş yeri ilə təmin olunub. Biz muzeyə gəldikdə könüllü proqram deyə bir proqram olduğu ilə tanış olduq və dedik ki, yayımızı səmərəli keçirək və Xalça Muzeyinə 3 ay boyunca könüllü kimi gəldik. Daha sonra isə zəhmətimizin bəhrəsini gördük və hal-hazırda muzeyin işçisi. Bizim muzeydəki fəaliyyətimiz qrup yoldaşlarımla birlikdə muzeyə sadəcə baxmaq, qonaq qismində gəlməyimizlə başladı. Fikrimizcə biz bununla yay tətilimizi səmərəli keçirəcəkdik. Amma bilmirdik ki, bu bizə, həyatımıza düşündüyümüzdən də çox təcrübə qatacaq. Çıxışlarda qeyd olundu ki, muzey son illərdə yerəmiqyaslı marifləndirmə və tədris ocağına çevrilib. Burada onlara peşəkarlar tərəfindən tikiş sənətinin incəlikləri, eləcə də bərpa konservasiya işləri də öyrədilir. Tədbirin sonunda bir qrup gəncə sertifikatlar verildi. Orxan Qasımlı, Zaurağ Amir, Nərmin Xəlilova, xəbərlər.